Gəlmişəm bu istiyə. Mən istəyirəm ki, bu formada bir məhsul yaradım. Yəni ki, mən də bura öz məhsulumu qoymaq istəyirəm. Amma bunu özümküləşdirmək istəyirəm bu şablonu. Ümumiyyətlə, bayaq yazdığım kimi, siz də axtarış sistemində məhsul yazsaz, produkt yazsaz, belə deyim, ingilis dilində daha çox tapmaq üçün yazsaz gələcək. Burada başqaları da var, təbii ki. Məsələn, bundan da istifadə edərik, bundan da danışarıq, bunu da özəlləşdirərik. Məsələn, gələk burada, bu nədir? Baxaq. Görək bu təbii bir məhsuldur. Gələk bura nəsə bir təbii məhsul olaraq nəyə götürə bilərik? Dərman vasitəsi kimi. Gələk burada rəsmi saytda sağlamlıq yazaq. Sağlamlıq hissəsinə məsələn, mən bir məhsulu götürmək istəyirəm. Post hazırlayıram deyək ki, və bu post hansısa bir, belə deyim, yazaq ki, tutaq ki, qadınlar üçün hansısa bir məhsul, sağlamlıq məhsulu və mən bunun postunu bu şəkildə düzəldim. Bu hissədən danışıram bundan. Demək, gələk birinci bu hissəyə. Və bu hissədə gəlirəm, mən məhsulları görürəm. Baxın, tutaq ki, bu kremi götürək. Bu uyğun gələcək də yəqin ki, bura baxaq, hə, gələcək. Bura gələk, buradan bir dənə bundan götürək, bu şəkili götürək. Baxın, gəlirəm bura, bunu görürəm ki, indirmək lazımdır. Bir dəfə vururum üzərindən. Burada təbii ki, indirilir. Və burada bir də, baxın, bunun ətraflı məlumatı da var. Bunun ətraflı məlumatı var deyə, mən bunu qeyd edə biləcəm bu hissədə. Yəni, orada məlumatlar hissəsində həmin məhsul haqqında qeyd eləmək olacaq. Gəlirəm bura. Demək, xanımlar, gəldik ki, burada indirildi bizim şəklimiz. Bu şəklin üzərindən bu hissəyə burada indirildi. Gəlirəm sonra bura. Bura gəlirəm. Burada mən məhsulumu gördünüz də, həmin məhsul burada var. Təbii ki, mən bu məhsulu götürəcəm. Və bunun adı da var bu arada. Bu İsrazı saytdan çıxmırıq. Gəlirik bura. Burada bunun üzərinə bura gətiririk. Demək, məhsulumuz bu formada gəlib. Bu məhsulu fon silici vasitəsilə fonunu qəşəng silirik. İndi bunun arxa fonunu biz çıxartdıq. Tamam. Buracan gəldim. Bu hissələrdə mən normalda biraz narahat oluram. Ona görə bunu biraz kəsirim. Bunu bu üzərinə göstərdim. Siz istəsiniz başqa şeylər üçün də düzəldə bilərsiniz, məhsullar üçün də. Mən bunu gətirirəm. Bu hissədən isə mənə belə gəlir. Bunu bura qoysaq daha yaxşı olur. Gülərxan, şablonu demək, bunu mən bir də bu hissədə kəsilmişdi kartda. Demək, burada mən bunun arxa fonunu kəsdim. Getdim burada yazdım mətndə. Mən sayta daxil oldum. Ekspert farma sözünü gəldim. Bu hissədə yazdım. Və gəldim bu hissədə də nə edirəm? Buna aid bir, bunu ifadə edəcək bir söz yazıram. Məsələn, PM hissəciklərindən qoruyucu üzgeli. Gələm burada mən istəsəm, yəni siz də istəsəz təbii ki, mən adını yazıram məhsulun. Ekspert yazaq məsələn. Yazdıq və bunu belə yazmışıq, düzdürmü? İndi bizə bu hansı məhsullardır? Yəni burada hansı işarələrini göstərib bizə səliqəli görünsün deyə. Nə edirəm? Gəlirəm. Baxın, bu onsuz da arxa fon buna aiddir. Bunu gəlirəm, bu formada qoyuram. Biraz daha belə yuxarıdan yazaq. Buradan yazaq. Bunu belə balacalaşdırsaq da yaxşı olar. Aha. Bunların hər birini mən ayrılıqda qruplaşdırıram. Bunun altında ayrıdır, bunun altında ayrıdır. Mənə problem yaratmasın deyə. Və gəlirəm bura. Aha. Demək, gəldiyim bu hissədə nə edirəm? Bax, bu sözlərim qalıb burada. Düzdür. Əsas nə lazımdır? Burada sözləri, əsas onun faydalarını bildirmək. Əsas faydalarıdırsa elə. Gəlirəm bax buradan. Nə edirəm? Əsas hissələri qoyuram, şablon mətnini qoyuram. Gəldim sayta yenidən. Və məsələn, bu əsas sözləri var aşağıda. Bizə lazımdır bu. İndi siz istəsəz hansını istəsəz onu seçib yaza bilərsiniz təbii ki. Mən məsələn bunu kopyaladım və bura göndərdim. Baxın.
Sonra bunu yazırıq. Bunu kopyalayırıq. Buraya yazırıq. Aha. Bunu da yazsın bura. Və bunun arasında görürsünüz ki, çox qalıb. Bunu indi birazdan düzəldəcəm. Ki, bu belə qalmasın. Bunu gətirəm biraz bu istəyəm. Və gələm bunu da gətirirəm bu istəyəm. Aha. Demək, bunu da gətirək. Bu səliqəli olmadı. Belə gətirək. Bunun eyni olsun. Hə, 19 oldu. Bu hissədə də gəlirəm, neyirəm? Bunu da belə düz qoyaq. Bəli, simmetriya uyğun gəlməlidir. Və bunu da bir dənə allotin olan hissəni də allotin. Aha. Bunu da gətirirəm. Bu hissədə kopyalayıram. Bunu da bu hissədə yapışdırdım. Gördünüz mü? Bu da bura gətirdim. Bunu da gətirirəm bura. Belə yaxşı olmayacaq, çox balaca. Aha. Əsas lazım olan 3 faktorunu göstərdim. Yəni, mən neynədim? Bunu biraz böyüdək. Avto daha yeşə görünməlidir. Başlıq hissəm. Başlıq hissəni də böyütdüm bu formada. Demək, sonra biraz alt başlıq hissəsi var. Bunu da yazsam, qeyd elədim buradan. Bunu biraz aşağı eləyək. Burada hətta belə də yazsaqlardı, amma yox, balaca, çox balaca görünür. Evet, bu hissədən belə qalsın. Belə alınır. Hə, belə deyəsən alınır. Aha, belə də yaxşı görünür. Biz bunu daha yuxarı çəkək. Siz belə bu formada saxlaya bilərsiniz. Hətta gəlib burada bilirsiniz ki, kimlər ki bilir ki, şəbəkə biznesində buradan yaza bilərik istəsəz lap. Onun kodu olur, məhsulun kodu olur. Yazılıb burada görək məhsulun kodu. Hə. Artikula yazılır. Və bunu da gəlirik buradan. Məsələn, mən buradan bu həmin sayt hissəsində də bunu yazıram. Əgər sizin nömrəyə ehtiyacınız yoxdursa, nömrəni qeyd eləmirsiniz. Bunu biraz böyüdək. Çünki bu da lazım olur. Bəzən görməyə bilirlər. Və bunu kiçik olanda rastlaşmaya bilirlər bununla. Aha, bunu da qeyd elədim buradan. Yəni, səliqəli, əsas oxunaqlı və bu biraz mən istəyirəm böyüdüm. Buradan yazım. Biraz böyle. Bu da biraz bu tərəf edeyim. Yəni, burada lazım olanları yazdım. Sizin təbii ki, əlaqə nömrəniz varsa, burada əlaqə nömrəsini qeyd edə bilərsiniz. Bu hissəsi boş qalmaya bilər. Yaxud da istəsəz, bunu biraz daha aşağı çəkə bilərik. Hamısı bir yerdə amma. Çünki bunlar bu formada qalmalıdır. Aha. Biraz belə gətirək. Aha, bunu da qeyd elədik bura. Hər şey səliqəli olaraq yazdıq. Yəni, əgər sizin də məhsulunuz olursa, bunu burada qeyd etmək üzərində bu formada mümkündür. Yəni, hansısa bir məhsulun var, bunu hansısa bir bayaq xanımın dediyi kimi satmaq üçün əgər istifadə edirsinizsə, yaxud da nəsə bir öz məhsulunuzu ya hansı işlədiyiniz səhifənin məhsuludursa bu formada düzəldə bilərik. Bu hansı bir bitkisel məhsul oldu. Baxın, bunu ilə belə işlədik. Yəni, ehtiyac olmadı ki, biz çoxlu, belə deyim də, şriftlər filan elementlər istifadə edək. Biz hal-hazırda şablondan istifadə edirik. Yəni, şablon daha sürətli şəkildə eləməyimizə kömək edir. Məsələn, şablonu 9 dəqiqəyə hazırladıq. Yəni, bunu ilə siz bir saata hardasa 6-7 də məhsulu daha tez işləsəz, təbii ki, 6-7 də məhsul məsələ dərs keçmək üçün bunu izah elədiyim üçün çox gedir. Amma siz istəsəz, yəni problem yaşamayacaqsınız. 5-6 də məhsulu bir saat içində düzəldib hazırlaya bilərsiniz. Təbii ki, əsas məhsulları. Yəni, bunu qeyd elədim. Sonra qiyməti təbii ki, qeyd etmək istəsəz, qiymətdə qeyd edə bilərsiniz. Onun bir problemi yoxdur. Belə. Sonra burada gəlirik, bayaqlarda vardı bir dənə. Onu da düzəldək istədik, onu da özəlləşdirək. Demək,